bir günah qədər çirkin və bir günah qədər gözəldir. Bu həftə olanlar kimin günahına, kimin savabına yazıldı. Siyasi prosesləri dəyərləndirməyə, sosial problemlərə diqqət çəkməyə, insan hekayələrini göstərməyə gəldik. Beləliklə, yaxın əyləşin. Nigar Sabir qızı ilə İTV Xəbər Yekun başlayır. Paşinyan Qarabağ yükündən azad olmaq istəyir. Ermənilərin Qarabağda israr etdiyi beynəlxalq mexanizm təklifinin arxasında əslində nə dayanır? Onlar tamamilə Azərbaycan cəmiyyətinə inteqrasiya olunurlar və spesifik hüquq və təhlükəsizliklərdə təmin olunur. Vaşinqtonun Cənubi Qafqazla bağlı siyasətini ermənilər müəyyənləşdirir. Amerika Birləşmiş Ştatları Azərbaycana niyə səfir təyin etmir? Mark Libby ola bilsin ki, mənim vəziyyətimə bənzər bir vəziyyətlə üzləşib. Müharibə Rusiya ərazisinə keçdi. Ukraynanın Rusiyadan qurtuluşu mümkündürmü? Bütün bunlar ümumilikdə onu göstərir ki, Ukrayna ordusu bir həftədir ki, hücuma başlayıb. Bütöv Azərbaycanla bağlı mahnı oxuduğu üçün 4 dəfə həbs edilən reper, İrandan Bakıya qaçan Ramin Veqari gördüyü zülümlərdən danışır. 4 dəfə tutublar və ondan sonra ancaq incidirdilər. Ümumiyyətlə, məsəl üçün, nəsə olurdu, bizi çağırırdılar ki, siz yenəmişsiniz. Öz səfil həyatına qız övladlarını da məhkum edən ata, təhsildən uzaq düşüb küçələrdə böyüyən bu qızcığazların taliyi necə olacaq? Abi be, mən məktəbə yollaya bilərsiniz. Məktəbə istəyirsən? Amma uşaq evinə getmək istəmirəm, ancaq məktəb. 5000 illik tarixdən üzübəri, UNESCO-nun siyahısına düşməyə hazırlaşan xınalığı və köç yolunu sizin üçün çəkdik. 4000-5000 il təsdiq olunmuş tarix var deyirlər. Demək ki, bu təsir olunan, onunla əvvəl Allah bilər. Bu həftə havası kimi sərin keçdi. Siyasi arenada nisbətən sakitlik idi. Xüsusilə Azərbaycan-Ermənistan siyasi cəbhəsində hərəkətlik müşahidə edilmədi. Bunun əvəzində hərarət Qarabağda yüksəldi. Rusiya sülh məramlarının müvəqqəti məsuliyyət zonasında olan ərazilərdən ermənilər silahları bizə tərəf tuşladı. Avstriyada isə Azərbaycana qarşı siyasi təxribat törədildi. Azərbaycan-Ermənistan sülh danışıqlarına vasitəçilik edən Amerika Birləşmiş Ştatlarının ATƏT-dəki səfiri Michael Carpenter qurumun daimi şurasının xüsusi iclasında ölkəmizə qarşı ittiham səsləndirdi. Carpenter Laçın dəhlizindən sərbəst keçid tələb etdi. Bununla da kifayətlənməyib, Azərbaycanı Qarabağın daimi qaz və elektrik enerjisi ilə təmin edilməsi üçün addımlar atmağa çağırdı. Həm də iki ölkə xarici işlər nazirlərinin Vaşinqton görüşü ərəfəsində. Halbuki elə həmin iclasda xarici işlər naziri Ceyhun Bayramov bildirmişdi ki, hər iki ölkə üçün ilk dəfə olaraq sülh əlçatandır. Bəs bu əlçatanlığı görəsən vasitəçilər niyə istəmir? Carpenterin çıxışı ilə əlaqəsi varmı, yoxmu deyə bilmərəm, amma iki ölkə xarici işlər nazirlərinin iyunun 12-sində Vaşinqtonda keçiriləcəyi deyilən görüşü təxirə salındı. Son yaşananları təhlil etdikdə görürük ki, ziddiyyətli mövqeyini yalnız Vaşinqton sərgiləmir. Rusiya sülh istədiyini deyib Qarabağda separatçıları qoruyur. Avropa İttifaqı liderlərin hər görüşündən sonra danışıqların səmərəli keçdiyini deyir. Amma qurumun nümayəndəsi Toivo Klar Bakıda bir, İrəvanda başqa cür danışır. Fransa özünü danışıqlar prosesinə dürtüb, sonra Qarabağ ermənilərinin hüquqlarından dəm vurur. Vaşinqton isə Carpenterin timsalında özündə Azərbaycanın daxili işlərinə qarışma haqqı görür. Bütün bunlar Qarabağ erməniləri ilə bağlı vəziyyəti qeyri-müəyyən edir. Elə vasitəçilərin istədiyi də bu deyilmi? Bölgəni nəzarətdə saxlamaq üçün Qarabağ erməniləri ilə bağlı məsələni açıq buraxmaq. Azərbaycan daxili məsələsi olan Qarabağ erməniləri ilə bağlı vəziyyəti özü tənzimləməkdə qərarlıdır. Amma baş verənlər, Qarabağdakı separatçıların bəyanatları, getdikcə çoxalan atəş səsləri göstərir ki, bu heç də asan olmayacaq. Bəs Azərbaycanı Xankəndiyə hansı yol qovuşduracaq? Nərmin Nurəddin qızı danışır. Təsdiqlənmişdi və razılaşdırılmışdı. Saylı günlər, saatlar qalırdı və anidən kritik Vaşinqton görüşü təxirə salındı. İyunun 12-sində Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri növbəti dəfə Vaşinqtona yola düşəcəkdilər. Amma Vaşinqton görüşü bu dəfə qeyri-müəyyən tarixə təxirə salındı. Azərbaycan Xarici İşlər Nazirliyi növbəti görüşün dəqiq tarixinin müəyyənləşdirilməsi üçün iş aparıldığını bildirdi. Bəs Vaşinqton görüşünün ertələnməsinin əsl səbəbi nə idi? Bu görüş artıq baş tutmursa, demək burada ciddi səbəblər var.
Və ehtimal olan səbəblərdən biri mən düşünürəm ki, Amerika Birləşmiş Ştatlarının ATƏT-də olan səfirinin açıqlaması ola bilər ki, o da qeyd olunur ki, Azərbaycan Laçın dəhlizindən maneəsiz gediş-gəlişi təmin etməlidir. Yəni, dolayısıyla Azərbaycan, Ermənistan və Azərbaycan sərhəddində quraşdırdığı sərhəd buraxılış məntəqəsini qaldırmalıdır kimi anlaşıla bilər. Əgər doğrudan da mövqe belədirsə, onda təbii ki, artıq Vaşinqtonda nə isə müzakirə etməkdən söhbət gedə bilməz. Laçın postu isə Qarabağdakı silahlı separatçıların yuvasına əməlli çomaq olub. Bu şəxs əslində Xankəndiyə keçmək istəyən hərbiçidir. Mülkü geyimdə gəlib posta. Amma onun hərbiçi olduğu müəyyən edilib və sərhəd keçid məntəqəsindən Xankəndiyə buraxılmayıb. Bu hadisə separatçıları belə təşvişə salıb. Azərbaycan dəfələrlə tələb edib ki, ərazimizdə olan 10 mindən çox terrorçu Azərbaycan ərazisini dərhal tərk etməlidir. Hərbi terrorçu birləşmələr Azərbaycan ərazisindən çıxacaqsa, bu Azərbaycanda yaşayan erməni dilli əhalinin də böyük əksəriyyətinin Azərbaycanı tərk etməsinə səbəb olacaq kimi görür bunu Ermənistan və ona görə də bunu çatmağa çalışmır. Ona görə də danışıqlarda israr edirdi ki, hər hansı bir beynəlxalq mexanizm olsun Azərbaycanda yaşayan erməni dilli əhalinin. Bakının Qarabağ erməniləri ilə müzakirə aparması üçün beynəlxalq mexanizmin təklif edilməsi sülh danışıqlarının aparıldığı bütün masalara da ayaq açıb. Ermənilərin israr etdiyi tərəflər arasında çərçivə sazişinin imzalanmasını gecikdirən əsas düyün də budur. Bəs əslində nədir ermənilərin israr etdiyi beynəlxalq mexanizm? Bu mexanizmə görə beynəlxalq müşahidəçilər Qarabağa gəlməli, Azərbaycan hökumətinin müşahidəçilər qarşısında öhdəliyi olmalı və hesabat verməlidir. Gələcəkdə isə etnik ermənilərin reinteqrasiyası gündəmə gələ bilər. Əsil niyyət isə Qarabağın gələcək müstəqilliyi üçün toxum atmaq istəyidir. Yəni, məsələ dondurulsun, gələcəkdə müzakirəyə açıq olsun. Amma tərəflər anlayır ki, Azərbaycan heç vaxt buna imkan verməyəcək. Azərbaycan bu istiqamətdə öz üçün təbii ki, təhlükə görür. Bu, ikinci Minsk prosesini Azərbaycan ərazisində yenidən yarada bilər. Bu, Nikol Paşinyanın Qarabağ yükündən azad olunma istiqamətində attığı bir addımdır. Yəni, deyir ki, bəli, bu bizim məsələmiz deyil, amma bu beynəlxalq məsələdir. Azərbaycanın üzərində müəyyən öhdəliklər olmalıdır. Digər tərəfdən biz burada özümüz üçün ona görə təhlükə görürük ki, bu xilas üçün ayrılma üçün bir rüşeym yarada bilər. Yəni, mexanizm bu cür qurula bilər. Ermənistan Azərbaycanın Qarabağ üzərindəki suverenliyini tanıyır, amma Qarabağda yaşayan ermənilər xilas üçün Azərbaycandan ayrılmalıdırlar. Beynəlxalq mexanizm buna imkan yarada bilər. Azərbaycan isə etnik ermənilərə olduqca ədalətli model təklif edir. Proses açıq, şəffaf aparılacaq və dünya ictimaiyyəti bunu görəcək. Azərbaycan konstitusiyasına uyğun olaraq Qarabağ ermənilərin hüquq və təhlükəsliyi təmin ediləcək. Ermənistan tərəfi deyir ki, bu çox ümumi müddiyadır, bizə spesifik bir şey lazımdır. Müxtəlif modellər var. Rumıniyada yaşayan macarlarla bağlı. Orada 1 milyondan çox macar yaşayır, onların ölkə əhalisinin 6%-ini təşkil edirlər. Bu variant Azərbaycan tərəfindən nəzərdən keçirilə bilər. Bu kifayət qədər mərhəmətli və xoş məramlı bir təklif ola bilər. Onlar tamamilə Azərbaycan cəmiyyətinə inteqrasiya olunurlar və spesifik hüquq və təhlükəsizliklər də təmin olunur. Ermənistanın beynəlxalq mexanizm təklifi ölkədəki digər etnik xalqlara qarşı da ayrı seçkilik deməkdir. Əslində vasitəçilər də bu mexanizmin mümkünsüzlüyünü anlayırlar. Amma bu məsələdə ortaq nöqtədə razılığa gəlinməyib. İndi isə Qarabağ ermənilərinə üçüncü və ya növbəti görüş təklifi də yoxdur. Daha üçüncü dəvət olmayacaq. Ya özlərini boyunlarını büküb gələcəklər, ya da ki, indi başqa cür hadisələr inkişaf edəcək. Ona görə onlara ancaq o halda amnistiya düşə bilər, ona da elə ki, biz elə baxacaq ki, əgər özləri könüllü olaraq bütün öz saxta vəzifələrini kənara qoyub, Azərbaycan vətəndaşlığı üçün müraciət etsinlər. Bax, mənim sözüm qətidir, hər kəs bilir, həm Azərbaycanda, həm dünyada, o cümlədən Ermənistanda nə deyiriksə, onu da eləyirik. Və olacaq da erməni silahlıları Xankəndidən, Qarabağdan çıxarılacaq.
En kısa zamanda artık Ermeni hərbi birləşmələri Azərbaycan ərazisindən çıxarılacaqdır. Azərbaycana qarşı cinayət törətmiş, separatist əhval ruhiyyədə olan bütün ermənilər də elə onların ardınca Azərbaycanı tərk edəcəkdir. Yerdə kim qalsa desə ki, mən Azərbaycan vətəndaşı olmaq istəyirəm və onların hərəkətlərində Azərbaycana qarşı cinayət tərkib olmayacaqsa, Azərbaycan onları vətəndaşlığı qəbul edəcəkdir. Qışı yaza dəyişdik. Ən geci yayı payıza dəyişəndə isə Ermənistan üçün çox şey dəyişəcək. Sözlər deyilib, niyyətlər açıqlanıb, Ermənistan üçün isə geri sayım çoxdan başlayıb. Payıza qədər dəyişəcəyinə ümid etdiyimiz digər məsələ də var. Amerika Birləşmiş Ştatlarının Azərbaycana yanaşması. Birləşmiş Ştatlar dünyanın super gücü hesab edilir, amma onun gücü deyəsən erməni lobbisinə çatmır. Bu ölkədə ermənilər ən yüksək mövqelərdə elə kök salıblar ki, Vaşinqton bəzən, xüsusilə də Türkiyə və Azərbaycana qarşı münasibətdə xarici siyasətini ermənilərin istəkləri ilə müəyyənləşdirir. Bu ənənə keçmişdə də belə idi, indi də. Məsələn, 1992-ci ildə Konqres tərəfindən Azadlığa dəstək aktına qəbul edilən və Amerikanın Azərbaycana birbaşa dövlət yardımını yasaqlayan 907-ci düzəliş məhz erməni lobbistin təşəbbüsü ilə qəbul edilib. Bu düzəliş nə Birləşmiş Ştatlar ATƏT-in Minsk qrupunun həmsədri olan illərdə, nə də indi sülh danışıqlarına vasitəçilik etdiyi dövrdə ləğv olunub. Daha yaxın tarixə baxaq. 2020-ci ildə vətən müharibəsindəki qələbəmizdən sonra Amerika Birləşmiş Ştatları səfiri Şuşaya bir dəfə də səfər etməyib. Bunun səbəbləri ilə bağlı hər hansı açıqlama verilməsə də əslində hər şey aydındır. Ermənilər Şuşanın onların olduğunu iddia etdiyindən Birləşmiş Ştatlar səfiri erməni lobbisinin təzyiqindən ehtiyat edərək Şuşaya səfər etməkdən çəkinib. Son bir ilə yaxındır isə Amerika Birləşmiş Ştatlarının Şuşaya gedəcək səfiri də iş yoxdur. Bu ölkənin Azərbaycandakı son səfirinin fəaliyyət müddəti ötən ilin iyulunda başa çatıb. Prezident Biden yeni səfir kimi Mark Libby-nin namizədliyini irəli sürüb, amma bir ildir ki, Konqres onu səfir kimi təsdiqləmir. Doğrudanmı sülh danışıqlarına vasitəçilik edən bir ölkənin Cənubi Qafqazla bağlı siyasətini erməni lobbisi müəyyənləşdirir? Növbəti süjetimizdə bu suallara cavab tapacağıq. Səfiri Şuşaya getməyən, bir ildir ki, Azərbaycana səfir göndərməyən Birləşmiş Ştatlar. Prezident Joe Biden razı, Senat isə şərtimiz var deyir. Amma qazanın qapağını qaldırsan, içindən yenə erməni qoxusu gəlir. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı sonuncu səfiri Earl Litzenberger'in səlahiyyət müddəti ötən ilin iyulunda bitib və hələ də yeri boş qalır. Litzenberger həm də son iki səfirdən biridir ki, Şuşaya getməkdən imtina etmişdi. Digər isə Fransa səfiri idi. Bu iki ölkə həm də 30 il Minsk qrupu daxilində Azərbaycana zaman itkisi yaşatdılar. Quyruq ağrıları isə münaqişənin onlarsız həll olunması idi. Birləşmiş Ştatların səfir böhranı isə ilk deyil. Vaşinqton əvvəllərdə Azərbaycana səfir təyinatını ləngidib. N-4-ü Matthew Bryce, Robert Sekutanın təyinatı da gecikmişdi. Hətta o vaxt Prezident Obama Matthew Bryce-ı Azərbaycana səfir təyin etmişdi, amma Senat Prezidentin qərarını təsdiqləmədiyindən o bir il sonra Azərbaycanı tərk etməli oldu. Usually a Republican or opposition member of Congress. Bu, ondan rəl gəlir ki, Konqresdəki Respublikaçılar və ya müxalifət üzvləri Prezident Bidenin səfir təyinatı ilə bağlı olmayan müəyyən siyasi qərarlar qəbul etməyə məcbur etmək istəyirlər. Adını çəkdiyim diasporalar Vaşinqtonda çox fəaldılar və çox səs-küylüdürlər. Bu qərarlar adətən Azərbaycan və ya Türkiyə əleyhinə olan qərarlar olur. Digər taktikalardan biri də Birləşmiş Ştatların Azərbaycan və ya Türkiyəyə səfir qismində namizədlərin irəli sürülməsini dayandırmaq və ya əngəlləməkdir. Azərbaycana səfir təyinatını gecikdirən Senatdakı erməni pərəst qüvvələrdir və onlar hazırda fürsətdən istifadə edib Azərbaycana qarşı sanksiya, bəyanat qəbulunu tələb edirlər. Beynəlxalq məsələlər üzrə Senat komissiyasını, belə deyək də, erməni pərəst, arvadı da ermənidir, özü də erməni pərəst, Bob Menendez başçılıq edir. Orada indi Adam Şif var, o birilər erməni pərəst senatorlar ki, hansılar ki, daimi durub hələm tələb edilər ki, Azərbaycana qarşı neçə sanksiya tətbiq olunmur, Azərbaycana qarşı hansı bir şərtlər qoyulmalıdır.
İndi dövlət katibi Blinken bunlara başa salmışdı ki, indiki zamanda Azərbaycana nəinki şərtlər qoymaq, biz Azərbaycanla çox sıx əməkdaşlıq etməyə Amerikan maraqları sövq edir. Və belə olan halda təbii heç bir Azərbaycana qarşı hansı bir sanksiya, hansı bir təzyiqlərdən söhbət gedə bilməz. Hələ keçən ilin mayında Prezident Biden diplomat Mark Libby'nin namizədliyini irəli sürmüşdü. Ancaq bu ilin yanvarında Senat təklifi Biden administrasiyasına geri qaytardı. Elə həmin gün Dövlət Departamenti də yenidən Libby'nin namizədliyini irəli sürdü. Mark Libby hazırda Vaşinqtonda Milli Müharibə Kollecində çalışır. O, Birləşmiş Ştatların Avropa İttifaqı yanındakı missiyada müvəqqəti işlər vəkili, missiya rəhbərinin müavini işləyir. Müxtəlif vaxtlarda Varşava və Bağdadda da siyasi müşavir olub. Mark Libby ola bilsin ki, mənim vəziyyətimə bənzər bir vəziyyətdən üzləşib. O da mənim kimi Yunan-Amerika, Erməni-Amerika, Kipr-Amerika diasporalarının üzvlərinin maniyəsi ilə qarşılaşıb. Çünki Mark Libby də, mən də Kipr-lə bağlı Türkiyədə və Yunanistanda işləmişik. Mən də Ermənistanda və Azərbaycanda işləmişəm. Azərbaycandan fərqli olaraq Vaşinqton Ermənistana səfir təyinatını heç vaxt yub atmır. Birləşmiş Ştatların MDB məkanında ən böyük səfirliyi məhz Ermənistandadır. Bu da Vaşinqtonun bölgədəki gizli planlarına hesablanıb. Oradakı səfiri gəlin belə adlandıraq da, bu Amerikanın Ermənistana yardım və İrana qarşı işləri aparmaq üçün səfirliyi. 2000 orada adam Ermənistanda nə işləri var? Çünki onun da biri də Ermənistanla məşğul olmaq. Daha çox İranda olan öz agenturasının Ermənistanda görüşdüyüb, hansı bir instruksiya vermək, həmin o səfirlikdə müəyyən cihazlar qurulub ki, İran ərazisini monitoring eləmək üçün Azərbaycan öz ərazisində ABŞ üçün belə bir imkan yaratmadı. Birləşmiş Ştatların Azərbaycandakı səfirliyi isə məsələyə münasibət bildirməkdən çəkindi. Müraciətlərimiz cavabsız qaldı. Bəs Amerikalı səfirin təyin olunmaması iki ölkə arasında münasibətlərə necə təsir edir? Bizim münasibətlərimizə xələl gətirəsi bir məsələdir. Azərbaycan bugün elə bir vəziyyətdə deyil ki, burada səfirin olub-olmamağı Amerika siyasətini daha uğurlu aparmaq üçün bir böyük təsir olsun. Bizim kifayət qədər möhkəm rabitəmiz var. ABŞ-da məsələlərlə praktik məşğul olan idarələrin, həmin dövlət departamenti ilə də, Pentagondur, Energetika Nazirliyidir. Yəni, kimlərlə biz, hansı ABŞ nazirliklərlə biz iş görməliyik, o işləri biz həyata keçiririk. Vaşinqtonun səfir böhranının hələ bir qədər də davam edəcəyi görünür. Azərbaycanın isə Ermənistanı bütün masalarda mat etməsi Senatın ermənipərəst qüvvələrini qəzəbləndirir. Onların bu təzyiqləri isə indi işə yaramır. Nə zaman o zamandır, nə də ki dövrəm. Proqramımızın davamında görəcəksiniz. Bütöv Azərbaycanla bağlı mahnı oxuduğu üçün 4 dəfə həbs edilən reper, İrandan Bakıya qaçan Ramin Veqari gördüyü zülmlərdən danışır. 4 dəfə tutublar. Və ondan sonra ancaq incidirdilər. Ümumiyyətlə, məsəl üçün, nəsə olurdu, bizi çağırırdılar ki, siz yenəmişsiniz. Öz səfil həyatına qız övladlarını da məhkum edən ata, təhsildən uzaq düşüb küçələrdə böyüyən bu qızcığazların taliyi necə olacaq? Abi be, mən məktəbə yollaya bilərsiniz. Məktəbə getmək istəyirsən? Amma uşaq evinə getmək istəmirəm, ancaq məktəb. Bərbad xidmət, yoxsa qiymətlərin bahalığı, xarici turistlər niyə regionlardan çox Bakını seçir? Monitoring göstərir ki, keyfiyyət xarici turistlərin bölgələrə getməməsinin əsas səbəbidir. Rusiya sərhədlərini şimala və cənuba doğru Qara dəniz boyunca genişləndirməli, İstanbul da Rusiyanın paytaxtı olmalıdır. Bu, 18-ci əsrdə 1-ci Pyotrun yazdığı vəsiyyətindəndir. Tarix boyu işğalçı və dağıdıcı mövqe tutan Rusiyanın hazırki siyasəti də elə Pyotrun vəsiyyətinə uyğundur. Öz sərhədlərini genişləndirmək, hətta bəzən SSR-ni bərpa etmək fikrinə düşən Rusiya bir zamanlar Gürcüstanı hədəf almışdı, indi də ovunu Ukraynada axtarır.
Başladığı bir il yarım ərzində minlərlə insana məzar yeri olan bu savaş indi də texnogen fəlakət yaşadır. Xerson vilayətində Kaxovka su elektrik stansiyasının bəndinin partladılması yalnız insanlar yox, bütün təbiət üçün təhlükə yaratdı. Yəqin ki, məsum heyvanların çarəsiz baxışlarını, quruya çıxıb məhv olan minlərlə balığın və ya insanın ayağından yapışıb sanki imdad diləyən itin fotolarını görmüsünüz. Biz Ukraynada insanlığa ağlayarkən, İndi də dilsiz, ağızsız heyvanların halına yanırıq. Partlayışa görə Ukrayna Moskvanı, Rusiya isə Kiyevi günahlandırır. Ekspertlər də fərqli düşünür. Bəziləri hesab edir ki, Rusiya bunu Ukraynanın əks hücumlarının qarşısını almaq üçün törədib. Bəziləri isə əksinə, Ukraynanın bunu Rusiyanın müdafiə xəttini itirməsinə və Krımın su təminatını kəsməyə nail olmaq məqsədi ilə etdiyi fikrindədir. Rusiyanın Ukrayna ilə sərhəddə yerləşən Belqrad vilayətində də vəziyyət gərgindir. Ukraynanın bu istiqamətdə yaşayış məntəqələrini atəşə tutması ilə müharibənin artıq Rusiya ərazisinə keçdiyini demək mümkündür. Bundan sonra nələr olacaq? Müharibənin gedişatı ilə bağlı son proqnozlar İlahə Azakovanın süjetində. Bir ildən artıqdır davam edən Rusiya-Ukrayna müharibəsi Nova Kaxovkanı və Xersonu suya qərq etdi. Kaxovka su elektrik stansiyasının bəndi məhv edildi. Nəticədə Xerson vilayətinin böyük bir hissəsi 14 min ev su altında qaldı. 4300-ə yaxın sakin təxliyə olundu. Onlarla insan xəsarət aldı, həyatını itirdi. Dilsiz ağızsız canlıların suyun içində çarəsiz qaldığı anların görüntüləri isə hamını kədərləndirdi. İkinci ildən Rusiyanın nəzarətində olan Kaxovka su elektrik stansiyasının bəndinin kimin partlatdığı hələ sübut edilməsə də Qərb və Ukrayna rəsmi Moskvanı ittiham edir. Bəs əgər bunu Rusiya tərəfi törədibsə, məqsəd nə ola bilər? Rusiyanın da ən zəif nöqtəsi Kırım yarımadasıdır. Və Kırım yarımadasına Ukraynanın qurudan hücumu da Xerson şəhəri vasitəsilə həyata keçirilə bilərdi. Və bu istiqamət artıq su altındadır. İkinci məqam odur ki, Rusiya ordu rəhbərliyində artıq bir neçə qruplar var ki, onlar cəbhədə məsləhətləşmədən hər hansı bir addımları həyata keçirdə bilərlər. Və belə addım bu qruplar tərəfindən də Rusiyanın hərbi siyasi rəhbərliyi xəbəri olmadan da həyata keçirilə bilərdi ki, Ukraynanın əks hücumu uğurlu alınmasın və beləliklə də Rusiyanın hərbi rəhbərliyi öz vəzifələrini qoruyub saxlaya bilsinlər. Moskva isə Kaxovkada baş verən hadisənin günahkarı kimi qarşı tərəfi görür. Rusiya mediasında dərc olunan yazılarda qeyd olunur ki, texnogen qəza nəticəsində daha çox Rusiya tərəfi zərər görüb. Rusiya keçirilən referendumdan sonra bu əraziləri özününkü hesab edir. Ona görə də bərpa işlərini, kompensasiya ödənişini, evlərini itirən insanların yerləşməsini Rusiya hökuməti həyata keçirməlidir. Fikrimcə, Kaxovka Donbası buna qədər çox sayda atəşə məruz qalıb. Böyük ehtimalla Ukrayna tərəfdən və su bütün bu strukturdan sızıb və güclü partlayışın edə bilmədiyi qədər bir neçə ay ərzində dağıdıcı təsirə malik olub. Məncə, bu daha doğru versiyadır. Ola bilər ki, Ukrayna məqsədli şəkildə belə bir güclü zərər yetirmək istəyib. Amma bu, istənilən halda Ukrayna tərəfindən törədilib. Çünki Dnepr çayının məhz sol sahilini daha çox su basıb. Rusiyanın nəzarət etdiyi bu ərazilərdə ruslar yaşayır. Bütün bunlar ümumilikdə onu göstərir ki, Ukrayna ordusu bir həftədir ki, hücuma başlayıb. Belqrad şəhərində bir həftədir ki, səngiməyən atəş səsləri də deməyə əsas verir ki, Ukrayna əks hücuma keçib. Bunu artıq Rusiya lideri də təsdiqləyir. Tam əminliklə demək olar ki, Ukraynanın əks hücumu başlayıb və bunu strateji ehtiyatlardan istifadə sübut edir. Ukrayna silahlı qüvvələrinin bütün əks hücum cəhdləri uğursuz alınıb. Lakin hücum potensialı mövcuddur. Ekspertlərin fikrincə, Ukrayna müharibəni Rusiya ərazilərinə daşımaq niyyətindədir.
Rusiya isə Belqrad səmasına qaldırılan pilotsuz uçuş aparatlarının endirilən zərbələrin cavabını texnogen fəlakətlə verib. Rusiyalı ekspertlər isə düşünür ki, Ukrayna uğurlu taktika seçməyib. По ней получается, что все-таки это были украинские обстрелы, которые к этому привели. Может быть, даже без желания Украины, ну, специально вот в данный момент нанести такой сильный ущерб. Müharibənin yenidən gərginləşdiyi bir dövrdə Rusiya hərbi siyasi rəhbərliyi arasında fikir ayrılığı yaranıb. Rusiya Müdafiə Nazirliyi ilə muzlu hərbi təşkilatların nümayəndələri arasında baş verən daxili çəkişmələr ordunun vahid mərkəzdən idarə olunmasını çətinləşdirir. Birbaşa olaraq cəbhədə bu hərbi dəstələrin qarşılıqlı olaraq hətta atışmalara və nə qədər gülünc görsənsə də əsir götürməklə nəticələnir. Yəni biz artıq görürük ki, Prigojinin dəstələri Rusiya Müdafiə Nazirliyinin yüksək rütbəli zabitinə əsir götürür və onun videolarını paylaşır. Belə olan halda əlbəttə ki, oradakı olan hərbi qrupların Müdafiə Nazirliyinin tabeliyindən çıxaraq bir-birinə qarşı mübarizə, yəni hərbi mübarizənin aparılmasında şahidi ola bilərik. Cəbhədə isə bir neçə istiqamətdə döyüşlər gedir. Ukrayna ordusu mövqeylərini əldən vermək istəmir. Ukrayna Müdafiə Nazirliyi ordunun Baxmutda müxtəlif istiqamətlərdə irəlilədiyini açıqlayıb. Eyni zamanda Şərq cəbhəsində də hərbi əməliyyatların Ukraynanın lehinə davam etdiyi bildirilir. Lakin ümumi üstünlüyə malik Rusiya ordusu hava hücumlarına, dron zərbələrinə üstünlük verir. Müharibənin sonu ilə bağlı proqnozlar isə müxtəlifdir. Görünən budur ki, Ukrayna hakimiyyəti danışıqlara hazır deyil. Rusiya ərazisinə zərbələr Ukrayna rəhbərliyinin razılığı olmadan endirilə bilməzdi. Kremlə dronun düşməsi, Moskvaya, Voronejə, Smolenskə dron hücumları göstərir ki, Ukrayna rəhbərliyi uğurlu mübarizə metodu seçməyib. Bunun əvəzinə Rusiya ərazisinə zərbələr endirmək, texniki üstünlüyünü nümayiş etdirmək, Qərbin verdiyi qorxulu silahlardan istifadə etmək yolunu seçib. Hər iki ölkənin hakimiyyətlərinin dayanıqlılığı, silahlı qüvvələrin hazırlığı, uzun müddətli müharibə üçün, hücum və əks hücumlar üçün hər iki tərəfin əmin olması ki, qələbə mümkündür və tam qələbə mümkündür. Bax, bu üç amil olduğu təqdirdə müharibə davam edəcəkdir. Ekspertlərin fikrincə, Qərbin və Ukraynanın niyyəti odur ki, Ukrayna əvvəlcə hərbi uğurlara nail olmalı, bundan sonra güclü tərəf qismində Rusiya ilə danışıqlar aparmalıdır. Lakin hazırki mərhələdə bu real görünmür. Müharibənin uzanacağı proqnozları isə özünü doğrulur. Müharibədə Rusiyaya dəstək verən qonşusuna keçək. Hansı ki, bu dəstəkdən narahat olan Fransa prezidenti Macron ötən gün telefonda 90 dəqiqəsini məhz bu ölkədən olan həmkarına həsr etdi. Amma Azərbaycana olan qıcıqları səbəbindən bəlkə də zamanlarının bir hissəsini də bizə ayırıblar. Söhbət təbii ki, Azərbaycanla münasibətlərini bir anda gərginləşdirən, sonra güya barışıq əlini uzatmaq istəyən, Azərbaycanın yeni oyunlara imkan verməyəcəyini görəndə yenidən öz cildinə girən İrandan gedir. Bu həftə Azərbaycan və İran Xarici İşlər Nazirləri arasında növbəti telefon danışığı baş tutdu. Söhbət zamanı tərəflər iki ölkə arasında mövcud problemləri müzakirə etdilər. Yəqin ki, bu problemlər arasında İranın oğurladığı tələbəmiz Fərid Səfərlinin məsələsi də olub. Artıq bir neçə aydır ki, Tehran rejimi 27 yaşlı Fəridi casusluq iddiası ilə həbsdə saxlayır. Əslində isə Fəridin zindanda qalmasına səbəb onun azərbaycanlı olmasıdır. Azərbaycandan müxtəlif səbəblər ilə bağlı İrana gedənlərin sayı az deyil, amma vətəndaşlarımız nəzərə almalıdırlar ki, bu ölkəyə səyahət onların da Azərbaycan əleyhinə iş birliyi təklifi almasına, bunu etmədikdə isə casus damğası ilə həbsə atılmasına səbəb ola bilər. Bu həftə 4-cü mikrofon rubrikasında Bakı sakinlərinin məsələ ilə bağlı fikirlərini öyrəndik. Hazırki məqamda İrana səfər edərdinizmi soruşduq. Gəlin baxaq, insanlarımız nə düşünür? Həm iqtisadi baxımdan, həm ölkə olaraq sevmədiyim bir ölkədir. Əsasən də bu son dönəmdə səfirliyimizə olan hücum falan
Yəni bunlarla bağlı qəti surətdə yəni istəməzdim. Çox da yəni yaxşı şey deyil də, yer deyil. Yəni mentalitet uyğun gəlmir də çox. Yəni bu qədər də. Getmək istəmirəm açıq. Səfər edərdim, bir turist kimi gedərdim, baxardım. Ancaq belə də, nə bilim, belə dala qalıb. Xoşum gəlmir də mənim belə ölkələrdən xoşum gəlmir. Belə sivilizasiya olan ölkələrdən xoşum gəlir, Avropadan xoşum gəlir. İndiki dövrdə təbii çətindir səfər eləmək çünki, amma bizim yəni soydaşlarımız oradadır, hamısı istəyər getmək ora. Yəni çox adam da gəlib gəlirdi bu otisirdə. Təəssüf ki, İranın davranışları, beynəlxalq vəziyyət biraz vəziyyəti çətinləşdirib, onun görə təhlükəlidir getmək. İrana səfər etmək istəməzdim indiki şəraitdə. Çünki orada bizim ora gedənlərimizi müəyyən vasitələrlə ələ alıb casusluğa dəvət edirlər. O da bizə yaraşmaz. Mənə elə gəlir ki, pis olsa da, olmasa da oradakı bizim soydaşlarımız var. Onların xatirinə səfər eləmək olar. Ümumiyyətcə, mən İran haqqında yaxşı fikirdəyəm. Oradakı rejim haqqında yox. Gözəl ölkədir, gözəl Təbrizimiz var orada. Amma indi getməzdim ora. Görüşdürlər, nə dostluq, qardaşlıq, heç bir şey yoxdur. Yalan hamısı üzrədir. Pərdə arxası oyunlar gedir. Buna görə, vəssalam. Dost qardaş ancaq Türkiyədir. Həmişə getmişəm əvvəllər, indi getmək istəmərəm. Ora getmən adı yox. Getmən adı yox. Nə müalicə, nə zat heç nə. İran ikinci düşməndir Ermənidən sonra. Gördüyünüz kimi Bakı sakinləri hazırki məqamda İrana getməkdən çəkinir. Çünki bu şər ölkədə başlarına nələrin gələ biləcəyini yaxşı dərk edirlər. Tehran rejiminin iç üzünü ən yaxşı tanıyanlar isə onlardır, Güney Azərbaycanlılar. Bütün hüquqlarından məhrum olan güneyli soydaşlarımıza hətta Azərbaycan adını çəkmək belə qadağandı. O isə bütün bu qadağalara rəğmən nəinki Azərbaycan adını çəkib, hətta bütöv Azərbaycanla bağlı mahnı oxuyub. Tehranın təqibləri və təzyiqləri ilə üzləşir. Minlərlə Güney Azərbaycanlıdan biridir o, Ramin Veqari. Azərbaycan sevgisini, bütöv vətən həsrətini mahnıları vasitəsilə dilə gətirib. Buna görə də rejim onu 4 dəfə həbs edib. Bu da azmış kimi həbsdən azad ediləndə ona zorla imza da attırılıb ki, bir daha Azərbaycan adını çəkməsin. Rejimin hədə qorxuları və həbsxana zülmü belə Ramin Veqarini Azərbaycan sevdasından döndərə bilməyib. Nəticədə rejimin zülümlərindən təngə gələn repçi çarəni Azərbaycanın quzeyinə köçməkdə görüb. 12 ildir Bakıda yaşayır, təqiblərdən uzaq, amma bütün doğmalarına da həsrət. Araz bu ailəni də bir-birindən ayrı salıb. Əslində isə Arazı ayıranlar. Sulara qatışıb qarşımızdakı sətlərdən daşaq Axıb gölümüzü dolduraq ki varlığımız dolsun Gəlin birlikdə ağlayaq ki burnu gölünə göz yaşımız dolsun Ramin Vüqarlı, Fars rejiminin asimilyasiyaya uğratdığı soyadı ilə Ramin Veqari. 21 yaşlı gənc İran rejiminin barbarlığına, işkəncələrinə, ayrı seçkilik siyasətinə öz repləri ilə cavab verib. Məhz buna görə də davamlı təqiblərə, təhdidlərə məruz qalıb. Gən zəmbil darımla gözlərim yaşla dolur Yakamız səhnəsi tuz üstünlə lalə kimisi Güney Azərbaycanda olarkən 15 yaşında ilk dəfə Azərbaycan türkçəsində rap musiqisini mən işlədim Toratan ləqəbi adında, altında daha doğrusu Həmin dövrdən sonra əsasən milli mövzularda musiqilər həyata keçirdim və Urmiya Gölü mövzusunda Kürt terror qruplarına qarşı, eyni zamanda İran İslam Respublikasının Azərbaycana qarşı olan siyasətinə qarşı olan mövzular həyata keçirdim. Bağlarına su yerinə duz olmasın. Elə insan var ki, gölün qurumağına göz yumub keçir. Həmin mövzular təbii ki, İran rejiminin o qədər də xoşuna gəlmədi və eyni zamanda məni başladılar sıxışdırmağa, müəyyən mesajlar verməyə və çağırdılar, dəfələrlə çağırdılar, söz aldılar ki, daha fəaliyyətimə davam eləməyim. 4 dəfə tutublar və ondan sonra ancaq incidirdilər. Ümumiyyətlə, məsəl üçün, nəsə olurdu, bizi çağırdılar ki, siz yeməmişsiniz. Bütün bunlardan bezən Ramin 2011-ci ildə Azərbaycanın quzeyinə pənah gətirib.
İran rejiminin təqibləri səbəbindən yaşlı valideynlərindən uzaq düşən Ramin indi də həm doğma eli, həm də ailəsi üçün darıxır. Burada ailə quran gənc güneyli soydaşımızın balaca qızı da var. Lakin valideynləri hələ körpənin üzünü görmüyüb. Bugün də milli mübarizəsini davam etdirən Ramin Veqari soydaşlarının başına gətirilən müsibətlərdən və onların taliyindən nigarandı. Əlbəttə ki, bu milli məsələ, ümumiyyətlə Azərbaycanla bağlı bu milli məsələ İranın heç bir məqsədlərinə uyğun deyil. Ona görə də maksimum çalışırlar ki, bunun qarşısını alsınlar. Milli faalları tuturlar, incidirlər, işkəncə edirlər. Dəfələrlə buna şahid olmuşuq. Yəni, hansı ki, milli faallar tutulub və çıxandan sonra özləri etiraf edilir. Azərbaycan türkləri İranda bütün hüquqlarından məhrumdur. Haqqını tələb edənlərin aqibəti isə həbs, işkəncə və edam olur. İranda 45 milyon türk hər bir haqqından məhrumdur. Heç bir haqqı yoxdur. Nümunəsi Culfada bir yayılıb Instagramda, sosial mediada. Adı Huntaydı. Hun türkləri, Huntay. 5 ildir doğulub, ailəsi bu adı ona qoyubdur və rejim bu adı ona vermir. Buna kimlik və sicilli yazmır, vermir. Deyir, illa ki, farsça, ərəbcə olmalıdır. İran rejimi Arazın o tayındakı soydaşlarımıza hücumları bitirməmiş, bu taydakılara da əl uzatmaq, xüsusilə də sağlamlıq üçün İrana üst tutanları öz məqsədləri üçün cəsusluğa cəlb etmək istəyir. Bundan başqa, məqsədi sağalmaq olanlar bəzən İranda işbazların qurbanına çevrilir. Təsadüfi deyil ki, Azərbaycanın Xarici İşlər Nazirliyi dəfələrlə Azərbaycan vətəndaşlarını uyarır, xəbərdarlıq edir ki, İran adlanan ölkəyə səfər etməyin. Çünki Azərbaycan vətəndaşları girova çevriləcəklər sabahları öz dövlətlərinin əleyhinə, casusa çevrilə bilərlər öz dövlətlərinin əleyhinə. Bu mənada hesab edirəm ki, İran adlanan ölkənin o siyasi və ideolojik mahiyyəti bütün azərbaycanlılara bəlli olmalıdır. Dünyada yaşayan azərbaycanlılar bu məsələlərin dərinliyini bilməlidirlər. Azərbaycanda yaratdığı casus şəbəkələri hər dəfə xüsusi xidmət orqanları tərəfindən ifşa olunan İran bunun acığını günahsız azərbaycanlılardan çıxmaq istəyir. Almaniyada təhsil alan azərbaycanlı tələbə Fərid Səfərinin qanunsuz həbsi də buna misaldır. Bir yandan azərbaycanlılara düşmən kəsilən, digər yandan güya Bakı ilə problemləri həll etmək istəyən Tehran rejiminin minüzlü simasına isə Azərbaycan çoxdan inanmır. Verilişimizin davamında bərbad xidmət yoxsa qiymətlərin bahalığı, xarici turistlər niyə regionlardan çox Bakını seçir? Monitoring göstərir ki, keyfiyyət xarici turistlərin bölgələrə getməməsinin əsas səbəbidir. 5000 illik tarixdən üzvbəri, UNESCO-nun siyahısına düşməyə hazırlaşan Xınalığı və Köç yolunu sizin üçün çəkdik. 4000-5000 il təsdiq olunmuş tarix var deyirlər. Demək ki, bu təsdiq olunan, ondan əvvəl Allah bilir. Növbəti sujetimizdə göstərəcəklərimiz təəssüf ki, Hüqonun qəhrəmanı Jan Valjandan fərqli olaraq ümidini başqalarına bağlayanlar haqqındadır. Bu ailənin başçısı imkansızlıqdan səfil həyatı yaşayır. Kamil Ağayevin günü səhərdən axşama zibil yeşiklərindən müxtəlif qablar, əşyalar, dəmir parçaları yığmaq, günün sonunda onları satıb çörək pulu qazanmaqla keçir. Əslində, daldalanacaq bir evi də var, işi də olub. İnşaatda fəhlə kimi çalışıb. Dediyinə görə, səfilliklə əldə etdiyi qazanc fəhləlikdən daha çoxdur. Kamil Ağayevin şəxsiyyət vəsiqəsi yoxdur deyə özünə iş də tapa bilmir, amma şəxsiyyət vəsiqəsinə sahib olmaq üçün müraciət də etmir. Yəni, sanki öz səfil taliyi ilə barışıb artıq. Biz kimisə sorğulamaq, ittiham etmək fikrindən çox uzaqıq. Hər kəs seçimində azaddır. Hər halda atanın bu cür həyatı seçmək üçün öz səbəbləri də var. Bu məsələdə bizi narahat edən məqam tamamilə başqadır. Kamil Ağayev öz səfil həyatına kiçik qız uşaqlarını da məhkum edib. Ailənin 4 övladından ikisi qızdır, amma ailənin imkansızlığı onları təhsildən uzaq salıb. Nədənsə bu ana-ata oğlan övladlarının oxumasını daha üstün tutub. Bacılar oxumaq istəsə Məsələrdə valideynləri bu barədə düşünmür belə. Görəsən, təhsildən uzaq düşüb küçələrdə böyüyən bu qızcığazların taliyinə görə kimdir günahkar? Həyat, dünyaya uşaq gətirərkən ona hansı yaşayışı verəcəklərini düşünməyən valideynləri, yoxsa hamımız? Abi be, mən məktəbə yollaya bilərsiniz. Məktəbə etmək istəyirsən? Amma uşaq evinə getmək istəmirəm, ancaq məktəb.
Yox, hanım, uşaq evdən nədir? Sən niyə məktəbə getmirsən? Paltarım yoxdur. Ona görə yoxdur. Balaca Səkinənin arzusu əslində özü kimi kiçikdir. O çox şey yox. Yaşıdları və qardaşları kimi məktəbə getmək istəyir. 8 yaşı olmasına baxmayaraq hələ də kitab dəftər üzü görmüyüb. Bacardığı bir şey var. Atası və 5 yaşlı bacısı ilə zibillikdən dəmir, plastik, karton yığıb satmaq. Ailədə 7 nəfərik. 5 uşaqdır, yolda şimdi mənə. Uşağım rayonda oxuyur, Qaynamgildə. O da Göranboyda oxuyur. Amma qızlar mənləndir. Yəni mənsiz qalmırlar. Mən də bir kere mal yığanda ürəyim getdi, yıxıldım, asma var məndə. Ona görə mənə tək qoymayacaq, hatta bir də yolda ölərsən. Neçə bir də Blaskoru çağırıb, gəl mənə aparıb. Ağay evlər ailəsi darısqal. Tavanı, qapısı, uçuq, sökük olan bu tiklidə yaşayırlar. Maddi imkanları ancaq buna əl verir. Ancaq bu evin natəmizliyi, antisanitariya, üfunət öz məsuliyyətsizliklərinə görədir. Uşaqların isə bu şəraitdə böyüməsi insanı məyus edir. Təhsilinin olmadığını deyən Kamil Ağayev elə təhsil məsələsində qızları və oğlanları arasında qoyduğu fərqi belə izah edir. Bilirəm ki, olan məktəb yaşlardır, məktəbə düşürlər, məktəbə qoymaq lazımdır. İmkansızlığı görə, şəraiti görə mən o bacarmıram, yəni məktəbə qoyan imkan yoxdur. Bəs oğlanlarınız, məsələn, bir... Oğlum bu 6-da oxuyur, Göranboyda oxuyur. Obursu 3-də oxuyur, qaynamı yanında, qaynam gibi baxır olaraq. Orada oxuyurlar ikisidir. Biri üçdə oxuyur, biri altıda. Yəni, burada bir dənə qızlar yanımda da imkansız barəsində yəni, qoya bilmirəm, imkan yoxdur ki. Acıq. Əvvəllər Kamil Ağayev tikintidə fəhlə kimi çalışaraq günə 10-15 manat qazanıb. Ancaq pandemiya vaxtı iş yerləri bağlanıb deyə çörək pulu üçün bu yolu seçib. İndi ailənin gündəlik dolanışığı zibildən çıxır desək, yalan olmaz. Plagya boyu yerdən tapıb bir dənə plasmada elə-elə yığıram, apavrəf qıxılı verirəm, oradan da arabanı qoyub çıxıb gəlməyəm. Ən çox qazanımda 18-19 belə. Yəni o gündəri getirsiniz, dolana bilirsiniz? Yox, bu çox yerim öyrə müraciət eləmişəm də işdən bağlı da. Şəxsiyyət vəsiqəsim olmadığına görə, hamı şəxsiyyət vəsiqəsi istəyir, o da olmadığına görə, imkansızlığına görə düzətməmişəm elə qalıb. Bəs niyə şəxsiyyət vəsiqəsi almaq üçün müraciət etmirsiniz? Sualıma Kamil Ağayev hüquqlarımı bilmirəm cavabını verdi. Bir tərəfdən atanın öz hüquqlarını bilməməsi, digər tərəfdən bu həyatdan qurtulmaq üçün səy göstərməməsi ailəsini zibil yeşikləri sayəsində dolandırmağının əsas səbəbidir. Yaxşı həyat verə bilməyəcəyi bu uşaqları dünyaya gətirərək küçədə böyüməsinin səbəbkarı da elə valideynlərdir. Ailənin mövcud problemləri, azyaşlıların təhsilə cəlb olunması ilə bağlı aidiyyəti qurumlara müraciət etdik. Ən əsası da natəmizlikdən xəstə düşə biləcək balacalarla bağlı ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinə. Qızcığazların təhsildən yayınıb əməyə cəlb olunması faktını da onlara bildirdik. Artıq qurumlar məsələ ilə bağlı araşdırmaya başlayıblar. Ümid edək ki, nəticəsi sevindirici olacaq. Xüsusilə də oxumağa böyük həvəsi olan 8 yaşlı Səkinə üçün. İnanaq ki, bu uşaqların taleyinə biganə yanaşmayanlar tapılacaq. İyun ayı gəldisə, insanlar artıq yayda harda istirahət edəcəklər də düşünür. Əksəriyyət bölgələrə üstür. Hər nə qədər rayonlarda istirahət onlara baha başa gəlsə də. Amma deyəsən, xarici turistlər yerlilər qədər əli açıq deyil. Onlar gözəl təbiət naminə bizdən çox olan pullarını zəif xidmətə xərcləmək istəmirlər. Statistika göstərir ki, Azərbaycana gələn turistlərin əksəriyyəti dincəlmək üçün daha çox Bakını seçir. Bu vəziyyət bölgələrdə turizm xidmətlərinin aşağı səviyyəsi, qiymətlərin isə bahalığı ilə izah edilir. Düzdür, Bakıda da qiymətlər ucuz deyil, amma hər halda xidmətlər bölgələrlə müqayisədə daha yaxşıdır. Yəni füsunkar mənzərə, 5 ulduzlu otellər, təbii qidalar da rayonlardakı turizm obyektlərinin Bakı ilə rəqabətinə kifayət etmir. Bəs regionların paytaxta uduzmaması üçün nə etməli? Araşdırmışıq.
İllər keçir, amma bu sahədə gözə çarpan dəyişiklik olmur. Xidmət aşağı, qiymət yüksək. Dəyişən təkcə turist sayıdır. Bu ilin yanvar-aprel aylarında Azərbaycana 168 ölkədən 522,9 min turist gəlib. Bu, ötəlinin müvafiq dövrü ilə müqayisədə 1,6 dəfə çoxdur. Turistlər əsasən Bakını seçir. Havası və suyu Bakıdan qat-qat üstün olan bölgələr turizmdə hələ də paytaxtla rəqabət apara bilmir. Xidmətin zəif, qiymətlərin baha olmasına baxmayaraq, əcnəbi turistlər bölgələrimizdə dincəlməkdən məmnundur. Əvvəlcə Bakını gəzdik. Gözəl şəhərdir, möhtəşəmdir. İndi rayonlardayıq. Təbiət baxımından, istirahat baxımından rayonlar yaxşıdır. Qiymətlər əlçatandır. It's hard to say because Baku 2 gecə Bakıda qaldım. Məmnun oldum şəhərin arxitekturasından, gözəlliyindən. Hələ ki bir gecədir Şəkidəyik. Şünkar təbiət var burada. Qiymətlər və xidmətlərə gəldikdə düşünürəm ki, qiymətlər əlçatandır. Mənim bura gəlişim ödədiyim məbləğə uyğundur. Bir neçə gün Bakıda qaldım. Bakı gözəldir. Qafqaz dağlarının ətəyinə səyahət isə mənə xoş gəldi. Qiymətlər də kifayət qədər münasibdir. Started with Baku, now came to Quba. Qubanı bəyənirik. Burada yeməklər, göl mənzərəsi, istirahət, hər şey yaxşıdır. Amma qiymətlər çox bahadır. Bu ilin ilk 4 ayında Azərbaycana gələn xaricilərin 8,9% Qusarda, 3,5% Naftalanda, 3,2% Qəbələdə, 1,8% Qubada, 0,4% Naxçıvan Muxtar Respublikasında, 0,3% Şabranda, 1,8% isə digər şəhər və rayonlardakı otellərə üstünlük verib. Mütəxəssislər deyir ki, mehmanxanalarda göstərilən xidmət və bu xidmətə uyğun olmayan qiymətlər bir çox turistləri bölgələrə təkrar səfər etməkdən çəkindirir. Monitoring göstərir ki, keyfiyyət xarici turistlərin bölgələrə getməməsinin əsas səbəbidir. Digər səbəb bölgələrdə qiymətlərin yüksək olmasıdır. Turizmin nisbətən inkişaf etdiyi bölgələrimizdə daha çox 5 ulduz otellərdir və həmin otellərdə qiymətləri kifayət qədər yüksəkdir. Amma paytaxtda nisbətən aşağı qiymətdədir. 3 və ya 4 ulduz otellərdə yer tapmaq mümkündür. Paytaxtda otel sektorunda rəqabət bölgələrlə müqayisədə daha yüksəkdir. Bəlkə də bölgələrdə qiymətlər yüksək olduğuna görə təbii ki, turistlər paytaxtda qalmağa üstünlük verir. Bazarda qiymətlərin artması da bu sahəyə təsir edən səbəblərdən biridir. Mövcud bazarda qiymətlərin tənzimlənməsi, bizim aldığımız xidmətlər, bura xidmətlərin içərisində qidalanma məhsullar da daxildir ki, bunlarla yanaşı digər alınan xidmətlər, bunlar texniki xidmətlərdir, digər və s. xərclər ki, var. Onlar hər biri ümumilikdə hesablanaraq paketlərin üzərinə gəlir. Araşdırmalar göstərir ki, bölgələrdə 2-3 ulduzlu otellər adətən daha çox turist cəlb edir. Lakin sahibkarlar daha çox 4-5 ulduzlu bahalı otellərin tikintisinə maraq göstərirlər. Burada belə deyək, digər imkan nöqteyi nəzərdən təbəqələrə 4 ulduz, 3 ulduz, 2 ulduz və yaxud ümumiyyətlə ulduzsuz hər hansısa bir xidmətlərin sayı kifayət qədər azdır və bu haqda da məlumatlar çox az daxil olur şəbəkələrə. Halbuki əhali daha aktivdir, yerli əhali. Yerli əhali, misal üçün, özləri müəyyən beynəlxalq saytlarda öz evlərini təklif edərək burada aktivlik müşahidə edirlər. Ancaq, yenə də dediyimiz kimi, belə deyək, dövlət siyasəti nöqteyi nəzərindən digər ulduzların belə aşağı təbəqədə olan çeşidli otellərin olmaması ilk növbədə bunu turizmin sayını əngəlləyir. Mütəxəssislərin fikrincə, bölgələrdə fəaliyyət göstərən otellərə güzəşt tətbiq olunması mehmanxanaların xərcinin azalmasına və daha ucuz xidmət təklif etməsinə gətirib çıxarar. Keyfiyyətin tənzimlənməsi üçün Dövlət Turizm Agentliyi tərəfindən təlimlərin sayının artırılmasına ehtiyac var. Və əsasən dövlət büdcəsi hesabına təlimlərin təşkil edilməsi və otel sahiblərinin təlimlərin cəlb edilməsinə ehtiyac var. İkincisi, qiymətlərin tənzimlənməsi çox vacibdir. Bunun üçün bölgələrdə rəqabətin gücləndirilməsinə ehtiyac var. Və İqtisadiyyat Nazirliyi tərəfindən bu istiqamətə daha çox güzəştli kreditlərin ayrılması, az ulduzlu otellərin inşasının dövlət tərəfindən dəstəkləməsi olduqca vacibdir. 2 ulduzlu, 3 ulduzlu və yaxud digər otellərin olması. Birincisi, sahibkar biznes adamı əlbəttə ki, o sahənin cazibədarlığını görməlidir. Turizm axı dövlət siyasəti bunu daha da təkmilləşdirməlidir. Bugünlərim otellərdə və digər bölgələrdə bunun maarifləndirilməsi olmalıdır, yollar olmalıdır, turizm bukletləri. Dövlət Turizm Agentliyindən isə bildirildi ki, daxili və gəlmə turizmin təşviq edilməsi ilə bağlı konkret tapşırıqlar var. Gələcəkdə turizm tələb təklifinə uyğun olaraq da
deməli, kiçik otellerin, eyni zamanda 1-2-3 ulduzlu otellerin tikintisinin təşviq olunması, dövlət tərəfinin təşviq olunması, bugünkü əldə olan təşviq mexanizmlərinin daha da səmərəli istifadəsi məsələsi əsas dövlətin qarşısında duran əsas hədəflərdən biridir. Mövcud mexanizm daha çox investisiya təşviq sənədi çərçivəsində aparılır. Sahibkarlar tərəfindən bu sənədin alınması üçün demək, müraciət olunmalıdır. Bu müraciət əsasında da Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi tərəfindən bu layihə təklifləri dəyərləndirilir. Bu prosesdə də Dövlət Turizm Agentliyi əlbəttə ki, öz rəy və təkliflərini verir. Təbii ki, otellər, istirahət və əyləncə mərkəzləri, ictimai iaşə müəssisələri bölgələrə marağı daha da artırır. Amma problem təkcə infrastruktur, xidmət və qiymətlə bağlı deyil. Cavabdeh qurumlar onu da nəzərə almalıdır ki, nağdsız ödəniş üçün post terminalların azlığı, ictimai nəqliyyat problemi, velosiped yollarının olmaması və digər məsələlər də əcnəbi turisti bölgələrdən çəkindirir. Azərbaycanda turizm deyəndə ilk andaca yada düşənlərdən biri də odur, Xınalıq. O sadəcə bir turizm bölgəsi deyil, bu məkanda bir tarix yatır. 2350 metr yüksəklikdə yerləşən Xınalıq Azərbaycanın ən qədim yaşayış məskənlərindən biridir. Bu kəndi bir başqa dünyada adlandırmaq olar. Xınalıq kəndinin öz dünyası var. Kiçik bir kəndin sorağı isə böyükdür. O dərəcədə ki, bir neçə aydan sonra Xınalıq kəndi və köç yolunun UNESCO-nun ümumdünya irs siyahısına salınması məsələsinə baxılacaq. Yəni bu kəndin adı dünya siyasına salınacaq. Əslində isə onun adı dünyada çoxdan məşhurdur. Qubaya gələn turistlər Xınalığa qalxmamış, rayonu tərk etmirlər. Xınalığa qalxmaq isə bir cəsarət tələb edir. Dar yollarla, çətinliklə gedəndən sonra kiçik, amma əsrarəngiz bir kəndə çatırsan. Burada yaşayan xalqa kətiş deyirlər. Onların öz əlifbaları, öz dilləri, öz mədəniyyətləri var. Elə cəlb ediciliyi də budur bu kəndin. Bir də fərqli həyat tərzləri. Bu insanlar yay düşər düşməz, köç yolu ilə yaylağa üz tuturlar. Bütün bu prosesi isə bizim üçün Xuraman Məmmədova çəkib. Uca dağların, sıldırım qayaların qoynunda bir kənd var. Min illərə dayanan qədim tarixi, özünə məxsus adət ənənəsi olan Xınalıq kəndi. Özlərini kətiş, ata-baba yurtlarını isə kətiş adlandıran Xınalıqlılar dünya tarixində ən zəngin etnografik dəyərlərə malikdir. 5000 il tarixi olan bu diyarda 2000 nəfər yaşayır. İnsanlar məhz müdafiə məqsədi ilə bu hündürlüyü özlərinə məskən kimi seçiblər. Kəndə daxil olan kimi diqqətimizi girişdəki muzey çəkdi. Burada arxeoloji qazıntılar zamanı aşkarlanan nadir eksponatlar sərgilənir. Eramızdan əvvəl 3-cü minilliyə aid abidələrin içində bu qədər bəzək əşyaların olması isə buranın zəngin mədəniyyətindən xəbər verir. Bu qədər uçqar bir yerdə bu cür bir mədəni zənginliyin olması təbii ki, fikirləri qarışdıran bir məsələdir. Siz gördüyünüz boyunbağlardır. Boyunbağların orada domino tipli sistem var. Bu sistemin üzərindəki dəqiq işləmələr çox diqqət cəlb edir. Eyni zamanda pastadan hazırlanmış muncuqlardır. Pasta xüsusi palçıq bir formasıdır. Ona forma verirsiniz, bu onun formasını saxlayır və qoruyur. Biz əsasən eramızdan əvvəl 4-cü, 5-ci əsrlərinə və eramızın hətta 5-ci, 6-cı əsrlərinə qədər kesiyində olan bir yeni abidə aşkarladı. Bu, Kımalı Qeybriş abidəsi gedir. Bu abidədə çox zəngin materiallar, eyni zamanda müxtəlif mədəniyyətlər tapılır. Burada kurqanlar var və biz kurqanlardan, həmçin qəbir abidələrindən biz bu nümunələri aşkarlayırıq. Nümunələr içərisində ən maraq və diqqət cəlb edən Misir mədəniyyəti və Roma mədəniyyətinə aid Faresin tapılmasıdır. Kəndin içinə doğru irəlilədikcə bir-birinin içində yerləşən tikilləri görürük. Yerli əhali həm də unikal bir dildə danışır. 4000-5000 il təsdiq olunmuş tarix var deyirlər. Demək bu təsdiq olunan, ondan əvvəl Allah bilir. Demək daş kitabələr var bizdə, məsciddə. Demək biz 5 dinə xidmət eləmişik. Birinci-birinci səma cisimlərinə, aya, ulduza, günəşə, suya, ağaca, oda və sonra 1850-ci ildə, 25-ci ildə. Biz İslamı qəbul eləmişik və 825-ci ilə Abdülmüslim məscidi tikilib. Orada olan taş kitabələr durur bu dağa. Demək, orada heroqraf yazılar var. Bu yazıları deyir, runo məktublardır. Bunları oxumaq mümkün deyil. İndi biz bilmirik, o bizim keçmiş əlifbamız ola bilər. Bugün Xınalıq dövlət tərəfindən mühafizə edilir. Hazırda buradakı evlərin tarixi görkəmi nəzərə alınmaqla bərpa işləri aparılır.
damın düz olması, evin qarşısındakı ayna bəndi, qapıları, bunlar hamısı ənənəvi üsulda tarixi görünüşü saxlamaqla qorunub, saxlanılıb. Evlər iki hissədən ibarətdir, alt mərtəbə və üst mərtəbə. Alt mərtəbədə insanlar heyvanları saxlayıblar, həm kəndin yerləşdiyi landşaft imkan vermir ki, əlavə bir tikillərin tikintisinə. İndi Xınalıq əcnəbi turistlərin də marağını çəkən tarixi məkanlardan biridir. İşitdik ki, belə bir kənd var. Buradakı insanların özlərinə məxsus dilləri və əlifbaları var. Bizi çox cəlb etdi. Görmək istədik ki, burada necə yaşayır insanlar. Həmçinin, burada başqa bir maraqlı məqam onların gözlərinin rənginin fərqli olmasıdır. Naturalli hiç bozulmamış, doğallığı bozulmamış. Çox güzel bir doğası var. İnsanların Azərbaycanı tanıması kadar güzel bir şey yok. Tekrar gelir misin diye sorarsa tekrar gelirim yani. Çok güzel bir şehir. Kent sakinlerinin dediğine göre buranı gayri-adi eden hem de kurgan tipli mezarların aşkarlanmasıdır. Burada 8 nede kabristanlık burada dolu. Tesadüfen su akar, çay şey akanda yarlanda 3 kabir, 4 kabir, 5 kabir üstüne çıkar. 5 kabir üstüne çıkar. Öldeki ele formada bastırılıp yollar. Gayri-adi formada. Bükülmüş vəziyyət, üzü şimala bastırılan var, kurban açmışıq. Qəribə formada bastırılıb. Bu təsdiq edir ki, bu xalq, əgər köçəri 60% buradadırsa, 30-40% buradadırsa, 60%-in qəbri qalan o qışlaq ərazilərində bu dəqiq qəbristanlıqlarımızdır. Əsasən heyvandarlıqla məşğul olan xınalıqlılar qışlaqdan yaylağa, yaylaqdan qışlağa yollanaraq köç həyatlarını davam etdiriblər. Bu xalq köçəridir. Demək, 60% köçəridir. Gedirlər Əlbayramlı, Salyan, Qobustan, Uzanalara. Qışda. Hələ ta qədimdən. Ta qədimdən. Qalan məskunu xalq burada qalır qışda. İndi də köç yolu ilə ucu bucağı görünməyən sürüləri yayda yaylağa, qışda arına aparırlar. Xınalıqlılar min illərdə olduğu kimi bugün də bu ənənəyə sadiqdirlər. Bura Əlik yaylağıdır. Buradan bizim yaylağımız başlayır, marşrut yolu deyək ki. Üzü götürəndə bəli, köç yolu. Gedir Çərəz deyək ki, kəndlərin adları sadalayıb qutara bilmərəm, Hacqabul zonasına, Aran zonasına gedib qışlağımız oraya çıxır. 15 gün yol məsafəsini qət edirik. Əvvəl indi rahatlaşıb dövr. Əvvəlki dövrdə babalarımız, nənələrimiz körpə də dünyaya gələndə elə yolda dünyaya gəlib. Ailə, uşaq hamısı at eşək bəlində, köç at eşək bəlində gedib. İndi yox, indi müasirləşib, texnikalar var. Təbiət də dəyişilib, ot yox olmamazlığına görə yollarda. Maşınla töküb gətirirlər, tökülər yaylağa. Yaylaqda da ki, 3 ay qalırlar, kökəldirlər heyvanatı, yaxşıdır yaylaq dövrü. Heyvanatı kökəldirlər, satılan heyvanı, ətdiyə satılan heyvanı satırlar. Ağartını da tuturlar, yağ, pəndir. Qaytarırlar yenə də qışlağa. Bələn kimi həyat davam edir. Tarix yaşanan zaman gedilən yoldur. Zirvə isə qət etdiyin yolun son nöqtəsi. Bütün bu gördüklərimiz isə tariximizi əks etdirən reallıqlardır. Gələcəkdə bu yerlər də tarixin səhifələrində xatırlanacaq. Xınalıq zirvəsinin yolu isə gələcəyimizə daim açıq olacaq. Bugün yalnız siyasətdən danışmadıq, müxtəlif problemləri göstərdik, fərqli məkanlara səyahətə də apardıq sizi və beləcə yorğun keçən daha bir həftəni geridə qoyduq. Qarşıdakı həftə isə bizi tamamilə yeni hadisələr və yeni qəhrəmanlar gözləyir. Bugünlük məndən bu qədər. Növbəti həftə saat 19:20-də yenidən İTV Xəbər yekunla qarşınızda olacam. Özünüzə yaxşı baxın, salamat qalın.